Prezident İlham Əliyev Azərbaycan Respublikasının uşaqlara dair 2020-2030-cu illər üçün strategiyasının təsdiq edilməsi haqqında sərəncam imzalayıb. Strategiyanın həyata keçirilməsində əlaqələndirici orqan Azərbaycan Respublikasının Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi müəyyən edilib. Nazirlər Kabinetinə tapşırılıb ki, strategiyanın 2020-2025-ci illərdə icrası üzrə fəaliyyət planı layihəsini 3 ay müddətində hazırlayıb Azərbaycan Respublikasının Prezidentinə təqdim etsin.